Hər vaxtınız xeyir. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasındakı müzakirələrdən sonra çox rahat formada demək olar. Nə oldu Paşinyan, nə oldu Mirzayan, nə oldu Makron? İstədiklərinə çata bilmədilər. Və elə də olmalıydı. Əslində qalsa məhz Ermənistanın çıxartdığı həmin o məsələ oyun demək istəyirdim. Əslində qalsa həqiqətən də fiyaskodan başqa bir şey deyil. İş orasındadır ki, məhz siyasi, hüquqi nöqtəyə nəzərdən bu məsələyə baxanda Ermənistanın dırnaqarası blokada, dırnaqarası aclıq, dırnaqarası ermənilərin qırılması kimi məsələlərin arxasında heç nə dayanmırdı. Yalnız boş hay-küy və müharibədə uduzmuş Ermənistanın siyasi müstəvi də Azərbaycandan nəyisə udmaq istəyib. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin rəhbəri Xəyal Bəşirov Real TV-də qonağımızdır. Xəyal mənim, hər vaxtınız xeyir, xoş geldiniz. Hər vaxtınız xeyir, xoş gördük. Gözlənilməz deyildi. Hər halda düzdür, bir balaca belə hardasa təhlükə var idi, amma gözlənilməz deyildi və çox rahat başa düşmək mümkün idi ki, Azərbaycan nümayəndəliyi BMT-də bu məsələyə çox ciddi və əla hazırlaşıb, faktlardan danışırıq. Və istənilən erməni argumentinə qarşı ardıcıl olaraq bir neçə faktla onları vurmağa mümkündür. İqdam müəllim, elə siz öz çıxışınızın əvvəlində bir-iki cümlə ilə elə Ermənistanın bu şousunu və o şousunun siyasi və diplomatik müstəvidə iflasa uğramasına qiymət verdiniz. Əslində bununla bağlı kifayət qədər sosial şəbəkələrdə, internet resurslarında, informasiya platformalarında məlumatlar gedir. Təkcə bizim deyil, ümumilikdə dünyanın və o cümlədən də Ermənistanın özündə belə fikirlər səsləndirilir ki, bu növbəti dəfə Ermənistan hakimiyyətinin Azərbaycan hakimiyyəti qarşısında siyasi və diplomatik məğlubiyyəti idi. Mən buna məğlubiyyət deyil, kapitulyasiya deyərdim. Çünki bu məsələ, baxın, Birləşmiş Millətlər Təşkilatı. Birləşmiş Millətlər Təşkilatını yaradan dövlətlər bu gün də həmin o təşkilatda daimi, yəni Təhlükəsizlik Şurasında əsas yəni daimi üzvlük inhisarçılığını öz üzərinə götürən dövlətlər Azərbaycana qarşı birləşmişdilər. Təxminən 30 yaşı olan müstəqil bir dövlət, 10 milyonluq əhalisi olan bir dövlətə qarşı birləşən bu dövlətlər ermənipərəst siyasəti yürütdüklərinə görə, haqsız və ədalətsiz yanaşdıqlarına görə bir daha uğursuzluğa düçar oldular. Hesab edirəm ki, bugün Azərbaycana qarşı bu bir ilk deyildi. Ermənistanla bağlı mövzularda Azərbaycana qarşı birləşən ermənipərəst qüvvələrin sayı gündən günə azalsa da, çox təəssüflər olsun ki, hələ ki var və onlar Azərbaycanla bağlı məqamlara gələndə dərhal birləşirlər, səfərbər olunurlar və hücuma keçirlər. Baxmayaraq, əllərində heç bir mötəbər dəlil və sübut yoxdur. Amma sizin də qeyd etdiyiniz kimi, Azərbaycanın əlində kifayət qədər dəlil və mötəbər sübutlar var və bu sübutlar bizim üçün yekun sülh sazişini imzalayana qədər Ermənistanın və onun ətrafında hələ də birləşməkdə olan o qərəzli, ədalətsiz qüvvələri tam şəkildə məğlubiyyətə uğradana qədər dəlil və sübutlarımız var. Bizə kifayət qədər bəs eləyəcək bu. Mən ilk öncə sizin diqqətinizi və tamaşaçılarımızın diqqətini Birləşmiş Millətlər Təşkilatına yönətmək istərdim. Baxın, adından başlayaraq bu təşkilat qüsurlu təşkilatdır. Birləşmiş Millətlər Təşkilatı. Orada millətlər deyil, dövlətlər birləşib. Və o təşkilatın üzvü dövlətlərdir. Azərbaycan, Gürcüstan, Rusiya, Amerika Birləşmiş Ştatları, elə Ermənistanın özü burada millətlərdən söhbət getmir. Əslində adında da qüsur olan bu təşkilat 2-ci Dünya müharibəsinin bitməsindən sonra bugün də orada qeyd etdiyim kimi, Təhlükəsizlik Şurası kimi aparıcı qurumda daimli üzvlük statusunu, inhisarçılığını öz əlində saxlayan həmin qüvvələrin dünyanı parçalamasından sonra yaradılmış bir təşkilatdır. Ondan öncə Millətlər Cəmiyyəti var idi. O iflasa uğradı. Niyə iflasa uğradı? Çünki öz qarşısına qoyan məqsədlərə nail ola bilmirdi. Heç bir təsir mexanizmi yox idi. Baxın, bugünkü gündə Birləşmiş Millətlər Təşkilatı artıq uzun müddətdir ki, o vəziyyətə düşüb. 1993-cü ildə Azərbaycanla bağlı Ermənistana münasibətdə 4 qətnamənin qəbul edilməsindən və 30 ilə yaxın o qətnamənin icra edilməsi mexanizmini ortaya qoya bilməməsi günündən başlayaraq o təşkilat artıq iflasa uğrayıb və onun idarə etmə mexanizmi artıq çürüyüb. Bununla bağlı Prezident İlham Əliyev dəfələrlə fikir bildirib. Siz təsəvvür edin, ədalətsizliyə baxın. Bugün dünyada 2 milyarddan artıq, bir qədər artıq xristiyan var. Amma 2 milyarda yaxın müsəlman var. Bugün o təşkilatın daimi üzvlərindən, yəni Təhlükəsizlik Şurasının daimi üzvlərindən bircəsi belə müsəlman dövləti deyil. Bu, ədalətsiz yanaşma deyilmi? Və yaxud, qeyd edim, sizin diqqətinizə çatdırım, bugün həmin o dövlətlər 5 dövlətdir daimi üzv. Amerika Birləşmiş Ştatları, Fransa, Böyük Britaniya, Rusiya və Çin. Bu dövlətlər
dünyada istənilən məsələ ilə bağlı məqama gələndə veto qoymaq hüquqları var. Baxmayaraq ki, həmin o Təhlükəsizlik Şurasının 15 üzvü var, 5-i daimidir, o digər 10-u hər 2 ildən bir rotasiya qaydasında seçilirlər. Həmin o üzv dövlət, yəni 14 dövlət bir kənara qalsın, bir daimi üzv veto qoyursa istənilən məsələ keçmir. Və yaxud da ki, o 5 üzv birləşir, digər dövlətlərə təsir göstərərək istənilən məsələni proses, yəni qətnamənin qəbul edilməsinə və yaxud qərarın qəbul edilməsinə nail olurlar. Azərbaycana münasibətdə niyə qərar qəbul edə bilmədilər? Çünki Azərbaycan həmin o dövlətlər, sizin də qeyd etdiyiniz kimi, əlində mötəbər sübutları var, dəlilləri var. Baxın, istəsəydilər, Azərbaycana qarşı birləşib, o həmin o 5 daimi üzv, baxmayaraq ki, onların bəziləri yenə də Azərbaycana qarşı haqsız fikirlər səsləndirdi, ədaləsiz fikirlər səsləndirdi. Təbii ki, onların fikirlərində Dağlıq Qarabağ ifadəsinin özünün olması belə elə BMT-nin öz nizamnaməsinə ziddir. Elə BMT-nin özünün strategiyasına, özünün tutduğu xəttə belə ziddir. Əgər onlar bunu səsləndirirlərsə, elə özləri öz səsləndirdikləri fikirlərlə BMT-nin özünün nüfuzuna xələl gətirən addımlar atırlar. Ona görə mən düşünürəm ki, bu növbəti bir siyasi və diplomatik şou idi və bu şounun nəticəsi bizim gözlədiyimiz, Ermənistanın isə gözləmədiyi kimi oldu, yekunlaşdı və bugün Fransanın Ermənistanla birləşərək Ermənistana havadarlıq etməsi, Ermənistana belə deyim, hamili etməsinin növbəti uğursuz səhifəsini biz artıq qapatdıq 16 avqust tarixində və mən düşünürəm ki, bugün Ermənistan cəmiyyətində hər belə addımdan sonra həm Fransaya, həm də Ermənistanın hazırki hakimiyyətinə qarşı etimad və etibar, inam getdikcə sarsılır və düşünürəm ki, artıq Ermənistan cəmiyyətinin özündə belə Fransa kimi dövlətə, Fransanın ermənipərəst siyasəti yürüdən Emmanuel Macron kimi siyasi liderinə, dırnaq arası lider deyərdim, o şəxsə qarşı etimad gündən günə sarsılmaqdadır və hesab edirəm ki, yekun mərhələdə biz düşünürəm ki, artıq elə Ermənistan cəmiyyətinin özü Fransanın bu addımlarına, bu ermənipərəst siyasətinə öz etirazını bildirəcək. Təbii ki, bu da əslində bizim işimizə yarayacaq. Nə üçün? Çünki biz Cənubi Qafqazda yalnız və yalnız sülh istəyirik, başqa heç bir şey istəmirik. Məhz bu müzakirələr gedəndə mən həm paralel olaraq televiziyada müzakirələrə baxırdım, eyni zamanda erməni telegram kanallarını nəzərdə saxlamışdım. Dərhal hiss olunur ki, erməni telegram kanalları da orada baş verən hadisələrin hər dəfə, hətta hansısa bir erməni xeyrinə olan havanın gedib gəlməsi dərhal ora yazırdılar. O dərəcədə belə diqqətlə nəzərdə saxlamışdım. Çox həssas yanaşırdılar və müzakirələr bitəndən sonra onların hətta yazılarından artıq Azərbaycana qarşı son bir qətnamənin olacağını gözlədikləri halda heç nə baş vermədi. Sadəcə olaraq müzakirə oldu və Telegram kanallarının səsi batdı. Artıq məndə hər halda belə bir təəssürat yanır ki, məhz Ermənistanın xarici diplomatiyası, ümumiyyətlə siyasəti ilə bağlı çox ciddi problemləri yaranır. Çünki hər dəfə onlar Azərbaycana uduzurlar. Və bu məğlubiyyətlər ermənilərin özündə vəziyyəti hansı həddə gətirib çıxara bilər? Məhz dediyiniz kimi, həmin erməni-fransız birliyi ki, yoxdur. Bu birlikdən bir effekt görsənmir. Amma siyasi nöqtəyə nəzərdən baxanda, erməni cəmiyyəti özü, hətta bu məğlubiyyətdən sonra vəziyyətin nə yerdə olduğunu, nə vaxt başa düşə bilər ki, vəssalam, xaricdən kömək gözləmək lazım deyil. Yalnız Azərbaycanla üzbə surət oturub nəyisə həll eləmək olar. Bilirsiniz, İlqar müəllim, burada həmin o qüvvələri, elə Fransanı və digər ermənipərəst qüvvələri ciddi şəkildə əsas narahat edən məqam, əslində bu onları narahat etməməlidir. Amma onları narahat edən məqam bilirsinizmi nəyinə bağlıdır? Bugün Azərbaycanın Qarabağda yaşayan erməniləri Azərbaycan cəmiyyətinə reintegrasiya prosesinin istiqamətində uğurlu addımlar atması ilə bağlıdır. Baxın, 1 mart tarixində bir görüş keçirildi və ondan sonra 2 dəfə təklif edildi Bakı şəhərində görüşün keçirilməsi. Və Bakı şəhərində görüşün keçirilməsi ilə bağlı razılıq əldə edilməsə belə, Yevlaxda görüşün keçirilməsi ilə bağlı razılıq var. Əslində bu razılıq bir gündə əldə edilmir. Bir neçə müddət ərzində aparılan belə deyim, məsafəli danışıqlar səbəbindən artıq bu razılıq əldə edilmişdir. Amma nə oldu? Baxın, o qüvvələr həm humanitar böhran şousunu yaratdılar, blokada şousunu yaratdılar və qətnamənin qəbul edilməsində cəhdlərlə bağlı bütün bu proses məhz o prosesin pozulmasına, yəni Azərbaycan dövləti ilə öz vətəndaşları ola biləcək o ermənilərin dialoqunu pozmaq, onların reinteqrasiya prosesini pozmağa hesablanmış addımdır. Bugün Birləşmiş Millətlər Təşkilatı kimi dünyanın ən nəhəng təşkilatı olan 200-ə qədər dövləti, milləti deyil, dövləti öz çətiri altında birləşdirən o təşkilat dünyada böhranı axtarır. Humanitar böhran Afrikanı bürüyüb, humanitar böhran digər regionları bürüyüb və heç bir addım atmırlar. Bugün Rusiya-Ukrayna müharibəsinə həmin o
Birleşmiş Milletler Təşkilatının Təhlükəsizlik Şurasında 5 daimi üzvün olması mexanizmi səbəbindən bugün Rusiyaya qarşı heç bir addım ata bilmirlər. Baxın, özlərinin yaratdıqları mexanizm öz siyasətlərinə zərbə vurur. Ona qarşı daban-dabana zid fəaliyyət göstərir. Və mən hesab edirəm ki, baxın, 5 avqust tarixində Yevlaxda keçiriləcək o görüşü pozmaq üçün bütün bu şovlar qurulmuşdu ard-arda. Və təbii ki, o görüşlərin davamı gələcək, o təkliflərin davamı biz tərəfdən olmasa belə, ermənilər tərəfindən gələcək. Çünki onlar Azərbaycan cəmiyyətinə artıq açıq şəkildə reinteqrasiya olmaq istəklərini ortaya qoyublar. Amma Birləşmiş Millətlər Təşkilatı bugün oradakı bəzi ermənipərəst, qərəzli dövlətlər Azərbaycana qarşı əsasız ittihamlar səsləndirirlər. Baxın, bugünə qədər Azərbaycan dövlət olaraq, 1828-ci ildən 91-ci ilə qədər ümumilikdə götürsək 1,5 milyon, təxminən 2 milyona qədər. Amma yaxın tarixə nəzər salsaq, 88-ci ildən 91-ci ilə qədər 1-ci Qarabağ müharibəsinin başlanması ərəfəsində 200 minə yaxın qərbi Azərbaycanlı Azərbaycana məcburi şəkildə köçürülüb. Onların humanitar böhranını Azərbaycan dövləti özü aradan qaldırıb. Azərbaycan dövləti bugünə qədər 200 min Ermənistan vətəndaşı olan qərbi Azərbaycanlıların bütün problemlərini həll edir. Buna görə BMT və onun Təhlükəsizlik Şurasının daimi üzvü olan dövlətləri Azərbaycana bir dəfə olsun sağ ol deyiblərmi? Xeyr deməyiblər. Niyə? Çünki bu onların işinə yaramır. Bu onların mənafelərinə uyğun gəlmir. Onların maraqlarına xidmət etmir. Onların maraqlarına xidmət edən ayrı-ayrı dövlətlərə hansısa formada özlərinin mexanizmindən istifadə edərək təsir göstərmək istəklərini həyata keçirməsidir. Mən düşünürəm ki, bugün həmin o şov BMT-də olan bəzi qüvvələrin bu maraqlarına xidmət edirdi. Amma həm də erməni pərəst qüvvələrin, erməni diaspora və lobby təşkilatlarının təsiri altında hələ də mövcud olan dövlətlərin və təşkilatların isə Cənubi Qafqazda Azərbaycanın ortaya qoyduğu o sülh təşəbbüslərinin həyata keçməməsi ilə bağlıdır. Və onlar heç bir vəsilə istəmirlər ki, Azərbaycan Xankəndində olan ermənilərlə dialoqu reallaşdırsın və onları öz vətəndaşlığına qəbul etməklə bağlı reallığı onların diqqətinə çatdırandan sonra bu prosesi həyata keçirsin. Ona görə mən düşünürəm ki, bugün, baxın, bu proses Azərbaycan tərəfindən məntiqi ardıcılığıyla aparılır. Onlar nə qədər şovlar yaratsalar belə. Fransa, Frankofoniya təşkilatı çərçivəsində Azərbaycana qarşı qətnamə qəbul edə bilmədi. İstədiyi qətnaməni qəbul edə bilmədi. O ki, qaldı Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında qəbul edəcək. Bu mümkün deyil. Biz hər birimiz bilirdik ki, orada qətnamə qəbul edilməyəcək. Biz hər birimiz bilirdik ki, orada sadəcə tərəflərə tövsiyələr ediləcək, çağırışlar ediləcək. Amma o tövsiyələrin, o çağırışların, o qətnamənin qəbul edilməsini bir kənara qoyaq. Ümumiyyətlə, Azərbaycan xalqı olaraq, Azərbaycan dövləti olaraq biz özümüz BMT-nin adına utanc hissləri keçiririk ki, bu boyda bir təşkilat erməni diaspora və lobby təşkilatlarının əsassız, reallıqdan kənar, absurd və heç bir həqiqəti əks etdirməyən mövzularını öz platformalarında müzakirə edirlər və bugün o təşkilat bu kimi qüvvələrin, ermənipərəst qüvvələrin sadəcə alətinə çevrilib. Baxın, bizi ciddi şəkildə narahat edən budur və bir məqamda sizin diqqətinizə çatdırım ki, İlqar müəllim, biz bir daha əmin olduq ki, 93-cü ildə qəbul edilmiş o qətnamələri biz 100 ildə gözləsəydik, heç kim icra etməyəcəkdi. Onu elə məhz Azərbaycanın 18-19 yaşlı əskərləri və Azərbaycanın zabitləri icra etdilər və dünyanın o cümlədən də BMT-nin diqqətinə çatdırdılar ki, sizin idarə etmə mexanizminiz, sizin dünyada sülhün bərqərar edilməsi ilə bağlı qarşınıza qoyduğunuz o məqsədlərə nail olmaqla bağlı o proqramınız çürüyüb, iflasa uğrayıb. Və bir məqamı dəqiqləşdirmək istəyərdim. Söhbət konkret olaraq bundan sonra düşünmək olarmı ki, Ermənistan yenə də sülh sazişi ilə bağlı sülh sazişini imzalamamaq üçün bu tip şovlardan çox istifadə edə bilər. Bu nə dərəcədə mümkün? Əslində, İlqar müəllim, qısa olaraq fikrimi bildirim ki, baxın, bu şovların ard-arda puça çıxması, uğursuzluğa düçar olması, iflasa uğraması bir daha onu sübut edir ki, Ermənistan nə qədər ki, özünün qurduğu məkirli, hiləgər oyunları, o planlarından yorulmur. Azərbaycan da bu planları, baxmayaraq ki, Ermənistan tək bunları qurmur, Fransa kimi dövlətlərin dəstəyi ilə qurur. Azərbaycan da o oyun pozuculuq missiyasından usanmır. Azərbaycan əksinə bu istiqamətdə, Ermənistan nə qədər ki, təxribat istiqamətində ustaya çevrilib. Azərbaycan da təxribatları pozmaq istiqamətində artıq ustaya çevrilib. Artıq biz mütəxəssislə və professional bir fəaliyyət həyata ortaya qoyan bir tərəfə çevrilmişik və mən düşünürəm ki, onlar yorulmayana qədər biz yorulmayacağıq və həm də yorulmadığımız müddətcə paralel olaraq sülhü bərqərar etmək prosesini həyata keçiririk və təbii ki, xeyir tərəf olan Azərbaycanın bu öz hədəfinə çatması daha inandırıcıdır, daha realdır nəinki şər tərəf olan Ermənistan tərəfinin. Minnətdarım sizə Xəyal müəllim. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin rəhbəri Xəyal Bəşirov Real İnterviewdə qonağımız idi.
Salamat kalın, əsas odur.